Selam hürmetli dinleyiciler. Bugün biz sizinle Windows 10'da personalizasyon hakkında geçirip personalizasyon nedir? Sağ düğmeye vurdukta biz boş yerde ekranda burada personalizasyon sözü var. Vururuk daxil oluq. Beləncik və yaxud da bura daxil oluq. Buradan vururuq sistem və personalizasyon vururuq. Verim. Və yaxud da beləncə personalizasiya. Eyni şeydir. Deməli bir cümlədə fondu bu. Fon nədir? Biz də gördüyümüz kimi fon bu fon sayılır. Yəni və biz burada neyini? Slide splash noise seçə bilərik. Fon hansı rəngdə olsun? Yəni ekranımız. Mən məsləhət görəm ki, qara qoymaq. Çünki qara gözü xarab eləmir. Həm də ki, yaxşı görmək olur yazıları məsəl üçün. Və yaxud da slide show. Eləyisinizsə burada deməli standart olaraq Windows papkası var. Əgər bizə lazım olan papka lazımdırsa tutalım ki nə deyəm belə lazım. Şəkillər gəlin. Mənim şəkillərim. Tutalım seçdi bunu və burada deməli bizim getdikcə şəkillər slide show olacaq. Deməli mənim şəkillərim minnət izobrajeni kaçdı? Yəni 30 dəqiqədən bir yoxsa 1 dəqiqədən bir şəkil dəyişsin bu şəkillə. Bunu da seçib slučani paratki, yəni ardıcıl o söndürsə bunu ardıcıl gələcək, yəni papkada olan ardıcıl gələcək, QVS yəni gəlir. Bu da ekran ölçüsünə görə də yəni şəkildə cürbəcür düşür. Və yaxud da yəni sürüçəni nətər oldu gəlsin. Razışı sırası Piripitaniya at patrik. Yəni patrikada razışı sırası Piripitaniya at patrik. Ola bilər ki, işıqlar sönsün. Patrikada olanda onda sırası işlətsin, işlətməsin. Bu vuklucid qoyun ki, yəni patrikaya ekonomiyadır. Sonra bu bir tip palajenya. Parazmeru, yəni razmer nə boyutdadırsa, o boyutda da seçim eləyir. Deməli, göstərdiyi şəkil. Deməli, parazmer şəkil bu boyutda fikir verən şəkilin razmerinə görə göstərir və bir dəqiqədən bir onunla dəyişəcək. Mən isə bunu qaytarım, çivet fona qoyuram. Çivet fona qoyuram. Və getirik onu burada bu hissə qutarıq və çivetə getirik. Çivete burada nədir? Fikir verin. Puskuda olan burada menyunu rəngli de eləyə bilərik. Deməli bizdə göydü. Gəlin deməli seçək qırmızı. Baxaq görək puskuda olanlar hamısı bizdə qırmızı görsəndir. Ona görə də xoşumuza gəlir ya yox. Deməli yaşıl seçək. Yaşılı yoxlayaq. Yaşıl məncə normalıdır. Mənim xoşuma gəldi. İndi sizin öz seçiminiz olacaq. Avtomatik Vıbır qlavnava çivete fona. Avtomatik Vıbır qlavnava çivete fona. Yəni burada biz qoysaq onda avtomatik özü hansını istəyir. Hər dəfə seçəcək yəni. İndi mən bunu yığışdırıram. Yaşıl qoyuram. Sonra Zdelat beni pusk panezada çift centr uvidamlini prazraçını. Yəni ki centr uvidamlini prazraçını olsun. Sonra bakacaq Çivit menü pusk na panel zata uvitamlenia. Bu da bize lazımdı. Bu bir rejim prilajı nesvetle seçirik. Burada ne dedi? Deməli, pakazat menü pusk. Yani bunu seçsek, onda bizde yaşıl renkte olacak. Aşağıda menü puskumuz. Aşağıda. Şimdi burada mende düşmüyor. Kamera oranı seçmemişim. Sonra Çivet glaza qalavaq. Fikirveza qalavaqlarda çivet bu renkte de olacak seçtiğimiz. Bu mənə lazımdır ve tömlü veya da svetli tömlü qara renk olacak. Svetli bu renk olacak. Ve parametre vysoki kontrastnost. Burada nədir? Burada deməli bizdə yoxdur. Deməli seçə bilərik vysoki kontrastnost. O da zayıf görən insanlar üçün hər şey bir kipi sılkaları yəni müəyyən rəngdə eləsin, mətnləri müəyyən rəngdə
Отключенный текст, yani tek metinlere. Meyen renkte bu dilini tek seçilmiş tekst meyen renkte. Fon meyen renkte. Yani attığını bunu düzeltmeyin yani. Değil mi? Bunu elde edemiyorum. Güzelden sonra primitif kropkasını burada. Sonra kaydırıqda ekran blokirovka. Bu hissəyə baxırıq. Deməli, blokirovkaya düşəndə ekranda nə görsəsin? Deməli, bizdə gördüyümüz kimi kompüteri yandıranda birinci ekran blokirovka gəlir. Bunu göstərir. Deməli, biz burada foto qoya bilərik, slide show da qoya bilərik. Yəni şəkil hər hansı bir. Bakacaq nə ekran fot fonu rüsunu ekrana blokirovka, yəni göstərsin, göstərsin. Burada biz deməli ne edirik? Parametre verimini aşağıdan edilir ekrana. Buradan vururuz ve biz gidip düşürük bir tane hissesine. Deməli, eğer batarya tok ise, yani ışıklar sönse batarya işte ses, notebook olsun, işte F-computer olsun. Burada mənye, deməli, bir tane at batarya at kuluçet çeriz. Yani bir tane batarya. Ne kadar vaxtdan sonra, yani işe düşsün bırak kropka. Bir tane at seti at kuluçet çeri. Yani setten istifade ettik de ekran ne kadar vaxtdan sonra sönsün. Batarya istifade ettik de veya da setten istifade ettik de yani tokta. Ve vaxtları təyin edirik. Ekran sönmeyin. Ekranın yani kompüterin veya bloka düşmeyin. Yatmağı kompüterin yatmağı müəyyən vaxtdan sonra ya batarya istifade etmeye veya da toktan istifadə etmə. Yəni belə bir hissələrdən seçim eləmək olur. Ve parametre zastav ki burada bizdə açılıb belə bir yer ve biz burada seçirik fotoğrafiyadır nədirsə məsəl seçdik ve burada şəkil seçirik parametre vururuq obzor izobrajeniya vururuq vesaire. İndi mən bunu admin'a vururam birimini deyəmirəm. Burada deməli gedirik tema. Tema nədir? Parametri tema. Burada biz de temanı seçə bilirik. Deməli fonu görə seçirik. Rəng burada müəyyən tema, müəyyən səsləri var. Burada seçə bilərik. Səsləri seçə bilərik. Burada ki mən hər hansı bir nəsə baş verdi kompüterdə hansı səs çıxsın. Zastavka seçə bilərik. İzmir çok rapoçu stola vururuq. Deməli burada My Computer göstərsin quş koymuşuq. Karizindən göstərsin quş koymuşuq. Ve panel zatası göstərsin quş koymuşuq. Eğer hansı biri yığışdırsam, bir minit vursam, panel problemi yani bunu tutalım ve yoxa çıxacaq oradan. Yani buradan biz seçirik ki hansı göstərsin, hansı görsənməsin. File pozisyonu da bizə lazımdır, set de lazımdır, onu göre seçməmişik. Bu hissede bağlayan bize çok lazımdır ve gidip pusk hissesine. Burada gördüğümüz gibi pakaza boşu plitik yani ben at kulüçit koymuşam. İnakta pakaza rekomendu mini pusk kulüçit koyruq. Pakaza naipolu test espozunun plajını kulüçit koyurum. Test istifade ettim plajın görsesi. Pakaza nedavno tabavlan plajını yani yeni alava olmuş plajını göstersin. Kulüçit koymuş. At kravan ekran. Fon ekran rejimi. Yani ki biz burada pusku vurduqda bütün ekran boyutta açılır. O da mənə lazım deyil. Yani kiməsə lazımdırsa koysun.